По инициативе Дома молодежи Хазарского района Баку был снят видеоролик, посвященный победе в Отечественной войне. В нем отражена борьба всего азербайджанского народа, его общий вклад в достижение победы. Солдаты сражались на фронте, народ в тылу. Самоотверженно трудились врачи. Мы молились по звуке священного Корана. Каждый учитель указал своим ученикам путь к возвышению национального духа. Мы донесли до мира правду, приводя достоверные исторические факты. Из-под кистей художников появлялись карабахские пейзажи. Те, кто с надеждой ждал возвращения солдат, отправляли для них гостинцы. Пусть флаг, поднятый на освобожденных землях, навсегда станет вестником победы. Да здравствует Азербайджан, говорится в сюжете. Hər bir müəllim milli ruh yüksəkliyinə aparan yolu öz şagirdlərinə göstərdi. Doğru və tarixi faktları yansıdaraq həqiqətləri bütün dünyaya tanıtdıq. Rəssamların fırçalarından Qarabağ çalarları axdı. Əsgər yolu gözləyənlər sovqatlarını ümidləri ilə birgə göndərdi. Saniyədən sonra Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin xalqa müraciətini dinləyəcək. Bugün böyük Rusiyə deyə bilərik ki, Füzuli bizimdir. Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Dərzilərin üç rəngli bayrağı ilə el obanı bəzədi. Tarixə sancılan bu bayraq daim zəfər sorağın olsun. Canım Azərbaycan.